Müqəddəs Ramazan ayında görüşürük sizinlə. Hər vaxtınız xeyir, gözəl insanlar. Azad Azərbaycanın azad insanları. Beş gəlindəsiz, hamını bir daha salamlayıram. ATV kanalındasız. Beləliklə, qızlarımız yarışır cehiz uğrunda. Ay, belə yaxşı eləyib yarışırlar cehizimiz. Əlbəttə ki, Buta Mebel dünyasından olan gözəl, yumuşaq mebel dəstək Karacadan gözəl cehizlərimiz və əlbəttə ki, digər sponsorlarımızdan da kiçicik də olsa hədiyələrimiz var. Yəni, necə deyərlər, hədiyənin böyüyü kiçiyi olmur, amma tapşırıqların həcmi, böyüklüyü, kiçikliyi qızlarımızı yaman narahat edir. Odur ki, gözünüz bizdə olsun, bugün 5 gəlində nə baş verəcək deyə bilmərəm, amma bircə onu deyirəm ki, bu həftə də 3 qızla yarışı hələ ki, davam etdirmək qərarında olduq. Çünki ötən həftə müşahidə etdiniz, yaylıq sayı bərabər oldu. Hər 3 qızımızda da, belə deyilsək, hərəsinə 2 yaylıq və növbəti həftə, yəni bu həftə də 3 qızla yarışı davam etdirməli olacaq. Kim qalib olacaq? Bax, bunu demək çox çətindir. Gözünüz bizdə. Başlayırıq. Mətanət, sağa dön. Baxın. Beş gəlində qızlar arasındakı mübarizə davam edir. Az bir dəqiqə deyandı da, taqqa duruq boyu, beynim getdi. Qatıq hazırlayan qızlar arasında yaşananlar. Qatıqlarınızın üçü də yaxşı tutacaq, baxın. Mətbəxtə görülən işlərə verilən qiymət. Heç duz verməmişdilər sənə, o nə idi? Bir-birlərinin əl işini bəyənməyən qızlar. Sıfır qızların işi. Kopya ayı əlinə oxşurdu. Düzü heç birisini bəyənmədim, yalnız öz əl işimi bəyəndim. Hamısı və daha ətraflı. Bunun içində su qoymamışsa, ay sağ ol. Birazdan 5 gəlində. Həftənin birinci günüdür mətbəximizdə bu gözəl 3 qızla biz yenə də bu həftə yarışacaq ta cümə gününə qədər. Gözləriniz o mazol olmadı ki bu 3 qızdan, hə qızlar? Bu nə dost? Sovet dövründə kifir qatıq butulkaları olurdu, ağappaq, başında da bu rəngdə qapaq. Bugün elə bir qızlar bilirmişlər ki, qatıq qoyacaqlar. Heç nə, ona görə elə bax, belə bir vəziyyətdə gəliblər. Sözləşmişdiniz ki, göyür çalma bağlayasınız. Yox, nə deməkdir bu? Mən həmişə göyür bağlayırım, qızlarım. Sənə baxdılar, sənə bənzətmək istədilər özlərinə, hə, ilahə? Yox, mən dedim, düğünləri fərqli olsun. Bu fərqli, səncə o fərqli oldu. Sənə nə oldu bəs? Nə bilim, mən də bu gün fərqlilik istədim, əlimə göy gəldi. Laf yaxşı. Göy, yaxşı rəqdir, səma deməkdir. Aydan səmamız olsun bu Ramazan ayında. Və qatıq tutacaq, çalışacaq ki, alınsın ki, iftarda da, süfrənizdə mütləq qatıq olsun. Qatıq kimi gözəl, heç nə yoxdur. Yüngüldür, insanı kökətmir, insanın mədəsində bir, belə deyək də, həzm prosesini daha da yaxşılaşdırır. Ona görə də mütləq qatıqdan istifadə edin. Günün ilk tapşırığı qızlara qatıq hazırlamaq oldu. Nəyi necə edəcəklərini bilməyən iştirakçılarımıza Tamimla xanım yardım əlini uzatdı. Öz yerindədir, öz postumdadır və yeri gəlmişkən bir dəfə Tamimla xanım burada qatıq qoydu qızlarla və dedi ki, görərsiniz, mənim qatığımı belə eləsəz, bu dağılmayacaq. Əslində, inanmadım. Bu üç qızın, yəni bunların yox, digər iştirakçıların Elvira Gil idi, səhv etmirəmsə, həfizə Elvira Gil olanda. Onların qatıqları belə də pis alınmadı, amma belə eləsəkdən elə dağılacaqdı yerə. Amma doğrudan biz inanmadıq, dedik, qoy əmələ gözləyək də ertəsi gün. Gəldik ki, belə eləmədik qızlar. O tamat pastası ki var, mən açıram, göstərirəm. Bax, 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 qoy bir də açım, göstərim. Yeri gəlmişkən, belə göstərirəm, axmır. Bax, bax, belə elədik qatığı. Qatıq elə oradan sənə baxırdı, sən də buradan ona baxırdın. Həqiqətən, Tamimla xanım, bravo sizə. İndi çalışacaq ki, elə bir qatıq ərsəyə gətirək. Amma qızlarımız deyir ki, məsəl üçün, deyir ki, mən evdə qatıq qoyuram, bizim ilahə qızımız. Bura bir balaca da deyir, şəkər tozu atıram.
Eləsin görək necə alınır. Sən də deyəsən qatıq qoymağı bacarırsan, eləmi? Qoyuram, amma mən şəkər tuzu eləməmişəm. Eləməmişsə, bəs sən ümumiyyətlə qatıq bilirsən ümumiyyətlə nədir? Ağ rəngdə olur qatıq. Qatıq. Q hərfi ilə başlayır, elə şey, Q ilə də qutarır heç. Samila xanım, buyurun. Həmişə güləsiz. Qızlar, peştərvizi yandırın. Kamila xanım qızlara qatığı hazırlamaq üçün ilk olaraq hansı işləri görmək lazımdır, bir-bir başa saldı. Bir dəqiqə, mən xahiş edirəm. O deyir, hərəniz bir qurbanı sənə içmək bir damcı mənə qatıq süddən verin, xahiş edirəm. Mən səhərdən, hə, söhbəsdir, çox sağ olun. Hamımız əllərimizi təmiz yumuşuq. Barmağımızda belə baxacaq. Körpü uşağın itərimiz çay ilıq verirsən. İlıq olmalıdır, bir balaca yandırmalıdır. Çox yox. Çox yox da belə. Bəli. Qızım, sən neynirsən? Doğa buluyursan. Yox, belə baxırsan. Olmaz elə. Neynə baxırsan ki? Kartofu yox, soğan. Ay, soğan. Hə. İndi gözləyəcək qızacaq. Eləmi? Bəli. Sonra maya, qatıqdan nə qədər eləyəcəyik ora? Çay qaşığın ucu qədər, yarımçıq. Aa, az eləyirik. Bir xoray qaşığı yox. Baxın qızlar. Tamam xan, bir qaşıq qatsaq nə olar ki? Yox, yox. Acı olar axı. Ha, tum tuş olar qatıq. Ha, qeyriyyət qalar. Onu qatıqda qoymamışam bir dəyə. Yox, su bağlayır da. Az olmalıdır, eləmi? Çox olmalıdır. Nə qədər sonra indi bir də görsən qatıq çalırsa, misal üçün, isti-istidir. Birdən belə eləyəndə o dağılmır. Ancaq bir gün soyuducuda qalanda, nə qədər istəyirsən mənim qatıqımı belə... Yox, mütləq soyuducuda saxlamaq lazımdır, gözünə gəlsin. Yəni, çay qaşığın ucunda. Yarım çay qaşığın ucunda, hə. İndi sizdə çoxdur da hamısını... Mən uzun çoxdan da hamısını indirmişdim ora, yəni bilmirəm. Hə, deməli belə, nəsə sualım var? Hə, mən sizə danışmaq istəyirəm ki, bu üç gözəl qız 5-ci gün bilirsiniz ki, aləm dəydi burada bir-birinə. Bu elə bildi ki, bu gedir, şap elə bildi şubdadır, şub elə bildi şapdadır, tarab turub tap-tatarub tap-padırub tap-tatarab tap-tap-tup-tup-tarab. Yəni, nə demək istəyirəm? O tap-tatarubun şifrələmək lazımdır ki, onun mənası var. Zülfiyyə artıq dedi ki, qabluqlarımı soyunum, əkqablarımı soyunum. Dedik, yox qızım, palatka toyunda deyilsən əkqablarını soyunursan. Hə, dedi ki, mən çıxım gedirəm. Elə bildi, ilahi elə bildi ki, o gedir belli. Mən istəmirəm onlaram, mən getmək istəmirəm. Və bu həftədə, bugündə, bax, gözəl qızlarımız buradadırlar. Ümumiyyətlə, necə hiss edirsiniz özünüzü, ay qızlarım? Həla. Üçünüzün yerinə sən cavab verdin, eləmi? Mən yaxşı. Sən yaxşı. O əla, sən? Belə də. Yox, bizim tarlanın pomidoru kimi. Tomati kimi, tomat pastası kimi. Nə olur? Hələ də bərkəm, yəni tökülmürəm. Hələ yaxşısa. Görək də, amma bu həftə qızlarda elə bir şansınız olmayacaq ki, siz gedəsiniz harasa və bizim İnstagram səhifəmizə yazırsınız. Ay, belə yaxşı eləyirsiniz. Bizim İnstagram səhifəmizdə baxın, nömrəni də görürsünüz. Həmişə fotolarımız yenilənir. Mən bizim fotoqrafımıza, həm də İnstagram səhifəmizi daim izləyən və informasiyaları çatdıran bizim Elmir Əsədova. Sizin də nəsə sözünüz, verilişlə bağlı nəyisə, hamısını təkliflərinizi yazın, göndərin. Elə özünüz də gəlin. Çox uzaqda yaşayan bizim həm vətənlərimiz, soydaşlarımız. Çünki bizə mən bilirəm ki, Bakıda, yəni Abşeron yarımadasında, bölgələrimizdə çox baxırlar bizə. Amma məhz xaricdən, yəni Rusiyanın digər şəhərlərindən, Londondan da hətta yazırlar, Avropanın digər ölkələrindən yazırlar. Çox sevinirəm. Yəni, vaxt aşırı, vaxtımız bir-birinə uyğun olmasa da, amma YouTube-da, MyVideo-da, nə bilim, hər yerdə bizim verilişimiz haqqında danışılırsa, nə gözəl ki, biz nəyəsə nail olmuş olduq. Bax, buna görə sizə təşəkkür edirəm. Kamila xanımdan qatığın hazırlanma qaydasını öyrənən qızlar işə başladılar. Qarışdır, qarışdır. Bizdən bir belə deyilir, qatıq çalarda. Niyə? Nə bilim, ataları, anaları. Bir dəqiqə saxlayın. Bir dəqiqə. Mən ilk dəfədir belə şeydir. Kamila xanım deyir ki, qatığı... Az bir dəqiqə deyandı da, qatıq qatırıq boyu beynim getdi. Deməli, deyir ki, Tamila xanım, qatığı qatışdıranda belə eləməlisən. Bəli. Niyə? Necə bax, inəyi sağırlar, oxuyurlar inəyi üçün misal üçün ha. Qatığı da eləcək, qatıq yaxşı tutur. Yaxşı gəlir. İdi mən anamdan,
Başlarımdan böyle öyrəlmişəm can. Alıpşı qrupa. Sakin durun. İndi qatıqlarınızın üçü də yaxşı tutacaq. Baxın, baxın. Görək sonda hansı qızın hazırladığı qatıq hamı tərəfindən bəyəniləcək, hansı qızın hazırladığı qatıq isə özündən başqa heç kim bəyənməyəcək. Həyək başında idi bu çalma, indi qatığındadır. O dəqiqə bilinir ki, bu arzunun qatığıdır. Dəymirik, qoyuruq kənara. Biz işimizi yekunlaşdırdıq burada, qatıq qoyduq, yaxşı elədik. İndi görək kimin qatığı tutacaq, kimin qatığı turş olacaq, kimin qatığı şirin olacaq. Əslində, bu qatığı biraz gözləmək lazımdır. 3 saat, 4 saat, saat gözləmək lazımdır. Tez, süpan şəkilimizi çək bizim belə. Artıq qızlarımız qatıqlarını hazırladılar. Amma hazırlanan qatıqların özünü tutması üçün bir müddət gözləmək lazım olacaq. Görək qızların hazırladığı qatıqlar özünü tam tutandan sonra qaynanamızın qərarı necə olacaq? Nəhayət özünü tutması üçün gözlədiyimiz qatıqlarımız tam hazırdır. Görək mətbəxə daxil olan qaynanamız qatıqların dadına baxıb nə qərar verəcək? Fərqli formada elədik, yəni hər birimiz fərqli formada hazırladıq. Ancaq ilahəninki mənə biraz qəribə gəldi ki, şəkər tozu əlavə elədi içinə. Yəni, belə bir şey nə görməmişəm, nə eşitməmişəm. Öz evimizdən necə qatıq çalıramsa, necə hazırlayıramsa, o formada da hazırladım. Axırda ən qəşəng qatıq mənim qatıqım olacaq. Çünki onu bilirəm, ilk dəfəm deyil, hər dəfə elə çalıram və super alınır. Eləyə qatıqımızı elədik bugün. Pamela xanımın sözünə görə kəndlərdə belə eləyirlər qatığı düzəldən də, yəni o daha belə qatı olurmuş. Bütün yəni proses bu elədim ki, yaxşı olsun. Beş gəlində qızlar arasındakı mübarizə davam edir. İndidən başlayın eləməyə ki, iftar süfrənizdə göy qutabınızda olsun. Mətbəxdə görülən işlərə verilən qiymət. Heç duz verməmişdilər sənə. O nə idi? Bir-birlərinin əl işini bəyənməyən qızlar. Sıfır qızların işi. Kopya ayı əlinə oxşurdu. Düzü heç birisini bəyənmədim, yalnız öz əl işimi bəyəndim. Hamısı və daha ətraflı. Bunun içində su qoymamısa, ay sağ ol. Birazdan beş gəlində. Yaz nə deməkdir? Xoram? Qəşət dedilər, əla dedilər. Qulaqlarım cingildədi. Yaz yaşıllıq deməkdir. Meyvə tərəvəzin bolluğu deməkdir. Xüsusən o tərəvəzlərin sırasına nə daxildir? Göylər. Göylər. Göy göyərti. Yaxşı belə səbzi qor. Canım sizdə desin, kükü yiyin gözümüz üçün. Adicə kükü eləyin, yiyin, elə gözünüz üçün birinci dərmandır. Hə, göy qutabıdakı öz yerində. İndidən başlayın eləməyə ki, iftar süfrənizdə göy qutabınızda olsun. Qızlar, can. Göy qutabı, qarın qutabı eləmişdiniz. Göy də eləmişdiniz. Göy eləmişsiniz. Biz burada eləməmişsiniz, evdə. Bizdə çox-çox eləyir, nənə falan çox. Aha, nənə çox tez-tez eləyir, sizdə çox. Bəs sizdə? Deməli, göyərti ilə aramız belə desə də yaxşıdır, qutabla lap yaxşıdır. Bişirsək, yesək lap yaxşı olacaq, düzdür mü? Kamila xanım indi qızlarımıza kömək eləyəcək. Göyərtilərimiz yuyulub, gül kimi tərtəmiz düzdəli doğranmayıb, biz indi qabaqcadan bu acıtma olmalıdır, eləmi? Yox, yox. Yox? Duz, su.
Duz, su. Bəli, yoğurdu, xəmiri qoyduq. Yəni duz, su, bir də un da, ha? Hə də, suna yəni duz, su, maya yox da. De başlayaq, de başlayaq xəmirimizi yoğurmağa. Xəmirimiz necə olmalıdır, yumuşaq olmalıdır? Nə bəlk, nə yumuşaq? Qarın qutabındakı kimi, hə? Bəli, necə qarın qutabını yoğurmuşdur? Başlayaq. Bu işlərə Tamilla xanım qızlarımızı təş qoymadı. Tamilla xanım əsl göy qutabını necə hazırlamaq lazımdır, qızlara dəqiqliyi ilə anlatmağa başladı. Mən sizə deyim ki, məsəl üçün, qarın qutabı elədiniz, o yaxşı alınmadı heç birinizdə. İçliyə görə, çünki içliyi az qoymuşdur. Az qoymuşdunuz, hə, bəli. Yaxşı alın, biraz yaxsız nəsə alındı. İndi görək, göy qutabı elədik ki, mütləq, möcüzə yağımızla mütləq o möcüzəvi şəkildə yağlanmalıdır ki, biz də onu yiyəndə hiss edək ki, möcüzəli bir göy qutabı yedik. Mütləq, bu vacibdir. Tamilla xanımın məsləhətlərinə qulaq asan qızlar deyilənlərə əməl etmək üçün göy qutabı hazırlamağa start verdilər. Deməli belə, göyərtilərimiz burada, bunu indi necə doğrayacaq? Xırda-xırda iri-iri. Nə xırda, nə iri. Orta. Başlayıq doğrayaq. Göyərti də ki, ürəyimiz nə istəyir də? Maşallah, indi boldu. Kəvərindən, şomusundan, canım sizə desin. Daha ki, keşnişindən, hər şey var. Hamısından var. Görək sonda, hansı qızın hazırladığı qutab ona yaylıq qazandıracaq? Hansı qızın isə hazırladığı qutab ona yalnız və yalnız irad qazandıracaq? Bunu az sonra biləcəyik. Hələ ki, qızların qutab hazırlama prosesinə tamaş edək. Göyərtilərimiz də doğrandı. İndi başlayırlar kündələməyə, yaymağa, içinə qoymağa, sonra da saçın üstünə atmağa. Qızlar, bəh, bəh. Həh, baxın. Xanım, bax, bu boyda. Baxın, bax, o boyda kündə bəsdir. Ay, sağ ol. Simıllı ilə başlayaq. Aha. İndi əslində xanımlar da evdə tədarik görür iftar süfrəsi üçün. Həmişə fikirləşirlər ki, görək neyin yiyək, nə iş görək. Vallahi ilə indi nəzərə alsaq ki, yazdı, göyərtin də bol vaxtı çoxlu göyərti yemək lazımdır. Elə onlardan biri də qutabdır. Nuşucan eləyin iftarda, süfrəniz həmişə bol olsun, bol olsun. Təki. Allah qəbul eləsin. Amin. Hə, qızlarımız başlasın. Oruç namazlarını. Artıq qutablarımız hazırdır. Görək qaynınamız ona təqdim olunan qutabların dadına necə münasibət bildirəcək? Qutablarımız bişdi. Qutab da bişdi, mənim əlimə yaxım da bişdi elə. Qızların özü də bişdi istidən. Axır görək bir ərsəyə nə gəldi? Mən bayaq deyirəm, bəh, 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 Elmirə xanım deyir ki, Ələ tezlə, tələsmə bəh-bəh eləməyə, bir dadına bax, sonra. İndi dadına İlmirə xanım baxacaq, görək ki, hansı qızımız düz eləyib. Onun əsası göyərtisidir, bir bişiyib, bişməyib, çiğ qalıb eləmi İlmirə xanım? Bəli, bəli. Hə, haradan başlayaq? Elə zürfiyyət, arzudan başlayaq. Arzudan başlayaq. Yağlayıb qızlarımız, ürəyiniz hansını istəyir, götürün. Sağ olun qızlar, əz geçəyinizi, sağ olun Tamilla xanım. Sizə sağ olun. Sizə sağ olun Mətanət xanım.
Siz sağ olun. Hamınızı çekipsiz. Oruç tutan insanlar bizden, yani ben özür istirəm o insanlardan. Biz yani mecbur halda burada mütləq da baxmalıyıq. Üzürlü sayın bizi. Ama Allah bütün orucunuzu, oruç tutanların bütün dualarını, namazlarını Allah kabul eləsin. Amin. İftar süfrənizi de bak bu cür gözəlliklərlə, gözəl nimetlerle bəziyin. Belə, çox sağ olun qızlar, əliniz qolunuz var olsun Təmilə xanım, çox sağ olun. Sağ olun. Ümrə xanım, təşəkkür edirəm sizə. Çox sağ olun. İndi görək günün sonunda bütün görülən işlərin nəticəsi olan hansı qızımız yaylıq qazanacaq. Hələ orada qatıqlar var, qatıq özünə bir gəlsin görək. Qoy gəlsin. Amma səninki duzlu gəldi mənə. İndi bəzisi duzlu ola bilər, bəzisi fərqli elədim axı. Mən neyim? Mənim əlimə gələn duzlu olursa. Ola bilər. Senin duzun. Zülfiyədə ümumiyyətlə duz, elə bil ki, deyəsən, Azəri duzla müqavilə bağlamışdı. İlahədə isə kənarlarında xırtıldayırdı, yəni hiss olunurdu ki, quruluq çoxdur. Həm Zülfiyənin ümumiyyətlə qutabını heç bəyənmədim. Çünki həm duzu çox uydu göyün. Hiss olunurdu ki, göydə duz çoxdur. Amma kənarlarından da yağ axırdı. Yəni, qutab yağlı olar, amma daha qutabdan yağ axmaz. Qutab sadəcə yağlı olmalıdır. Göy qutabın içində yağ olmasa, əsıl qutabdan söhbət gedir. Yəni, iki qızın qutabından söhbət getmir, o əsıl qutab deyil. Yəni, taxtaydı içi. Heç su da yox idi, qupquruydu. Ha, içi yağlı olmalıdır, onu belə kəsəndə su axmalıdır. Arzuya da sözüm odur ki, ay Arzu, arada get kəndə rayona. Rayondan bir qutab al, bax necə olur, necə olan şeydirsə qutab. Yəni, məlumatın yoxdursa deyim sənə. Bir-iki dənə mənim qutabımdan yərdin, bilərdin, yəni necə olursa qutab. Qupqurudu içi. Qurudu. Qutab yağlı olmalıdır. Sən əksini qırağından götürübsən yəqin. Əksinə. Ortasından da götürəcəm, yemə. Süper düşüb. Bunu da ortasından götürürüm ki, deməsən, gəl. Biraz yağ azdır. Qutab quru olmamalıdır. Tam yaxşı çıxdı mənim qutabım, qızların qutabına nisbətən. Çünki Arzu ilə də Zülfiyədə heç yağdan yemək olmurdu. Arzuda da şit idi də, demək olar. İlahəm, vabşı ağız dadı yoxdur, nə deyim ki? Öz problemlərdir. Mənim qutabımdan yoxdur. Biz qaraj otağındayıq. Otağı hiss etdirmək üçün bir dənə 1-2-3 tanos deyən görür. Bu niyə belə oldu deyə görür. Bunun içində su qoymamışsan. Ay sağ ol. Niyə susuz qoyursan? Niyə malımızı zayi edirsən? Niyə ötümüzü yandırırsan? Belə. Qəşək sözlərlə istədim başlayayım. Bugün bizim qızlarımız çox maraqlı və deyərdim ki, qəribə bir ər işi ilə özlərini sınayacaqlar. Qaynanamız günün son tapşırığı olaraq qızları ər işləri ilə sınağa çəkdi. İştirakçılarımız bu dəfə mütəxəssimiz Sevil xanımın dəstəyi ilə ağ köynəklərə bəzək vurmalıdırlar. Tutduğunu axtardılar. Hətta Pris Brosnanı, yəni Agent 007-ni oynayan aktoru bura dəvət etdi. O axtardı. Axır ki ilə özümüz tapdıq, bəli, öz agentlərimiz söhbət Sevil xanımdan gedir. Bir alqışlayar Sevil xanımı. Haralardasınız, bala? Oralarda. Ax, oralarda. Elə oralardan Sevil xanım bizə əli boş gəlməyib. Deyir, sən demə, neçə vaxtım Sevil xanımın başı? Bax, həmin oralarda bu işlərlə məşğul imiş. Nə işdi Sevil xanım, nə gətirmişsiniz zəmbilinizdə? Nəsə var ya, zəmbilinizdə bizə. Bəli, zəmbilinizdə sizə işlərlə hədiyə gətirmişəm qızlara. Qızlar, siz dediniz, sürprizim nə hədiyədir, sevindim, hə? Hey, bir. Aa, bu nə götürün, görün bura. Ay, sizin yeni mətbəx libaslarınız, bəli, deyil mi? Önlükləriniz və kasınıçqalarınız, bəli, başı. Ay, verin, görüm, bir qobirin giyinim, görüm. Mən sarı rəngi xahiş edirəm. Hə, bu libasıma da uyğundur. Bu nə gözəllikdir, belə. Fermada təzə o belə cücələr doğulur. Qızlar, bir dənəsini verin, mən bizim üçün göstərim. Qızlar, nə gözəldir. Bir dənəsini verin.
Hə, bir də nəsini verim? Hə. Çox gözəldi. Ay sevil məlmə, çox sağ olun. Nə gözəldi. Ay ay ay. Bağlayın qızlar, ha görək. Arzu, mən çox istərdim ki, Sevil xanıma gürcü dilində deyəsən ki, Sevil xanım, bu gözəl libaslara görə sizə təşəkkür edirəm. Hə. Kalbadana Sevil, Didi Madloba, Çöntüs Şakeroli, Romşagi Geriyaga Asilamazi, Çatsmelevi, Didi Madloba. Güzel libaslar üçün. Az, mən bir kitablık söz dedim sənə. Bincə gülmə, özdə, xanım necədir gürcü dilində? Kalbadana. Sevil. Kalbadana Sevil. Didi Madloba, çox sağ olun. Aslı, deyəm, deyəm. Hə, tamam, yaxşı. Davamını mən eləyirəm. Kalbadana Sevil xanım. Kalbadana Sevil. Yox, Sevil xanım ucu yox. Lazım deyil. Kalbadana Sevil. Kalbadana Sevil xanım deməkdir. Hə. Sevil xanım, nə iş görəcəyik bugün? Çox maraqlıdır. Maykaları yenə yığmışıq praqabanıza. Bıçaq görürəm. Bəli, yaydı. Aha. Biz bu cür maykalardan çox istifadə eləyəcəyik. Aha. Bugün maykalarımızda iki əməliyyat aparmalıyıq. Əməliyyatın biri, bu cür gözəl karandaşlardan, aha, mumlu karandaş deyirlər buna. Aha. Ondan istifadə edərək istədiyimiz rəsmi bunun üzərinə köçürəcək və kəsiklər eləyəcək. Əvvəlki yadınızdadır. Yadımdadır, bəli. Ona görə birinci kəsiklərimizi eləyin ki, sonra biz bunu eləyəndə biraz qarışmasın rənglər. Çünki İndi rənglər orada təsvir hamıda eyni olmalıdır. Xeyr, yoxsa... mən kəsikdə, indi izah edeyim sonra. Hə, qızlar tamam. Da qulaq alsınlar. Qızlar diqqətlə qulaq alsın, çünki bu əl işidir, bu xırdalıqdır. Beş gəlində qızlar arasındakı mübarizə davam edir. Heç duz verməmişdilər sənə. O nə idi? Bir-birlərinin əl işini bəyənməyən qızlar. Sıfır qızların işi. Kopya ayı əlinə oxşurdu. Düzü heç birisini bəyənmədim. Yalnız özəl işini bəyənmədim. Hamısı və daha ətraflı. Birazdan Beş gəlində. Kəsimə baxırsınız mən necə kəsirəm. Bax, baxın, diqqətli olun. Paralel şəkildə qoyuram maykanı. Mütəxəssisimiz Sevil xanım qızları görəcəkləri işlə yaxından tanış etdi. Burada siz elə götürməlisiniz ki, bax belə, sizin kəsikləriniz paralel düşsün. Biz əvvəlcə çalışmalıyıq ki, burada paltarımızın altında heç nə bizə mane olmasın və kardonumuzu bu şəkildə yerləşdiririk bunun içərisində ki, sonra orada bizə mane olmasın. Çalışın bu mərkəzə düşsün. Ha, fikirləşin ki, hansı rüsunkanı istəyirsiniz, hansı rəsmi orada yaratmaq istəyirsiniz. Biz də burada üçküncü olduğuna görə biz o rəsmi bilməli ki, hara eləyir. Məsələn, onu belə də eləyə bilərsiniz, aha, bu şəkildə də eləyə bilərsiniz və s. Bu şəkildə eləyəndə lazım ki, kardonu biraz uzunluğa qoyasınız. Oldu. Baxırsınız, burada artıq bizim rəsmimizə hopur, rənglər hopur, rəsmin özündə. Qızlar, baxın, baxın. Kağıza çıxıb, görsün. Çox maraqlıdır. Ardasa, deyək ki, çətin bir şey yoxdur. Hər istiqamətdə, deyək ki, bir iki saniyə saxlayın bütünün. Artıq Sevil xanımdan nəyi necə etmək lazımdır öyrənən qızlar, əl işi tapşırığını yerinə yetirməyə başladılar. Arzunun əlidir. Yəni əli yerindədir. Sadəcə çəkdiyi
Rəsmi həkk etdirəcək köynəyinə. Yəni belə qoyacaq. Bu arxa hissədə olacaq yoxsa ön hissədə Arzu? Bəli. Bu arxa hissədə olacaq. Hələ kəsimdən sonra düşünəcəm. Görək sonda, hansı qızın bəzədiyi köynək hamını heyran edəcək? Hansı qızınsa bəzədiyi köynək gülüş hədəfinə çevriləcək? Buna az sonra şahid olacaq. Artıq qızlar ər işi tapşırığını yekunlaşdırdı. Görək qaynınamız Elmira xanım hansı qızın ər işinə tərif, hansı qızınsa ər işinə öz iradını bildirəcək. Beləliklə, maykalarımızın üzərində təmir işləri yekunlaşdı. Əslində, malyar işləri idi. İndi baxaq görək, bizim rəngsaz qızlarımız ümumiyyətlə, nə işlər gördülər, nəyi bacardılar. Maykanı götür. Xahiş edirəm. Üzərinə tut. Və mənə anlat görün, bu nə deməkdir? Bu nə əks etdirir, məna nədir? Heç özüm də bilmədim, birinci... Yaxşı adı var, heç özüm də bilmədim. Gözəl sənətdir. Yox idi, nə isə üstündə bəzəməyəm. Bu ilahənin çilçilli toyuğu. Arxası da belə. Hələ ətəklərində də nəsə var, nəsə yaratmaq istəyib qızımız. Belə bir şey alınıb. Aha, bu belə, qatdaladıq, qoyduq. Sən tut üzərinə, Arzu. Nə demək istəmişsən maykanda? Əl çəkmişəm, çünki bunu bir dəfə şalvarımın üzərində eləmişəm, amma kraska ilə eləmişəm. Sən əldən çox bu... Hə, burası bu indi biraz yaxşı olmadı. Bu kimin əlidir belə? Bu mənim əlimdir əslində. Lütiferin əlidir, Lütiferin. Arxasına baxaq. Aha, belə, səliqəlidir. Yəni, bunki kimi səliqəsiz alınmadı. Və nəhayət, Zülfiyə qızımız tut üzərində görək, səndə yenə daha maraqlı alınıb, daha səliqəli. İndi Sevil müəllimə daha dəqiq deyəcək. Arxasına baxaq. Sadə. Yəni, sən sadəcə aşağı hissələrinə belə deyək də... Kəsiklər verdin məhz ətə hissələrinə. Sevil müəllimənin də əl işi çox maraqlı alındı, rənglərlə də çox qəşəngdir, mən daha çox hoşuma gəldi. Mən hər tərəfli qiymət vermək istəyirəm. Əvvəlcə deyim ki, qızımızın çox səliqəsiz işi var. Çox pirdi. Amma onu da təqdir edək ki, çox gözəl rəng seçmir. Arzunun işi, ideyası da çox qəşəng ideyadır. İşi pis deyil. Zülfiyə çox qəşəng başladı işi. Yaxşı ideyası var idi. Rəng seçimləri də qəşəng idi. Sadəcə o aplikasiyanın ortasında yarpaq burada, bu boş yer var, görürsünüz burada. Bunun öz aplikasiyasında yarpaq var idi. O yarpaqların içini kəsməmişdi. Ona görə bura çox boş qalıb. Tam iş kimi götürürəm qızımızın işini. Arzunun işini. Aha, Elmirə xanım görək nə anladacaq sizə? Bax, Elmirə xanım soruşacaq. Mən Elmirə xanımam. Ay qızım, bu nədir? Nə demək istəyirsən? Sən bunlarla nə demək istəyirsən? Mən eləməmişəm bir çox çətin gəldi də, yəni. Yox, ey. Qızım, bu cavab deyil, nağıl danışma. Konkret deməlisən, Elmirə xanım mən soruşuram. Nə eləmsən, ay bala? Ay, sağ ol. Sən nə eləmsən, qızım? Ha, istədim, əl olsun, əldən çox, ayaq oxşadı. Baş oxşadı. Əslində, uzaqdan ələ oxşuyur. Yaxından... Bir az çalışdım, əl oxşasın. Parmaqlar yapışdı. Əslində bu ilə olardı. Yəni ki, bir dəqiqə. Bu ventilatordur, hava vurur bunları atıq. Hə, yox, yox, belədir, belədir. Budur. Bu əldir. Elə bir adam, mələ bir tam. Səliqəsiz, sağ olun.
Niyə? Onlar müəllimədə də var. Görürsən ki, kənarlarla da sıçradıb. Mən də kənarlarla sıçramalıdır. Sıçramalıdır. Əl-səliqəsiz iş səndədir. Qəşəm mənim. Sıçramalıdır. Belə. Mən... Yəni kənarlarla bir dəqiqə, necə? Mən bacarmadım, amma qızlardan heç biri də bacarmadım. Məndə ideya var. Mən bacarmamış sayılaram özüşümü. Mətən xanım, burada bir ideya var. İndi kəşf elədim, yəni indi koftanı kəşf. Əslində bu ventilator oxşur, deyim niyə? Yəni küləy vurur, bunları atır sonra. Sevil xanım, çox sağ olun. Buyurun, buyurun. Təşəkkür edirəm sizə. Xoşdur. Qızlar, öz təəssüratlarınızı bölüşün. Bir, iki kəlmə. Hə, nə? Çox maraqlı idi həqiqətən. Düzdür, gül eləmək istədim. Güldən çöndü ventilatora. Həqiqətən, doğrudan da indi baxıram, yəni indi kəşf edirəm elədiyim şey. Sən Arzu? Mən ümumiyyətlə əl işində birinci əsəblə başlayıram, amma sonra zövq alıram. Həqiqətən zövq aldım. Həqiqətən. Sağ olsun Sevil xanım, həqiqətən zövq aldım. Bəs sən qızım? Gözə şey öyrəndim. Alınmadı deyə, fitörlükdən düşdüm. Arzunun elə bil baş barmağı, işarət barmağı. Orada qırılıbdı, işarət barmağı yoxdur yəni. Öbür, nə bilim, o ayı barmağı idi, insan əlinə oxşamırdı, ayı əlinə oxşurdu, yəni kopya ayı əlinə oxşurdu. Məndə alınmadı, qızlarda da heç alınmadı, çünki Zülfiyədə də çox səliqəsiz bir şey alınmışdı. Arzuda da rəng tonları bir-birinin üstünə düşmürdü, həm də ki, çox səpələmişdi, demək olar ki, səliqəsiz bir şey idi. Yəni ki, sıfır qızların işi. Öz əl işimi daha çox bəyəndim, daha çox sevdim. Həm də bu işdən zövq aldım. Qızlar da fərqli özlərinə müxtəlif cür hazırladılar. Düzü heç birisini bəyənmədim, yalnız öz əl işimi bəyəndim. Hə, həftəni yaxşı başladıq. Artıq birinci günün tapşıqlarını çətinliklə də olsa yerinə yetirən qızlar yaylıq əldə etmək ümidi ilə qaynanamızın qarşısına keçdilər. Görək, Elmira xanım gün ərzində yerinə yetirilən işlərə görə qızları necə qiymətləndirəcək? Mənalı bir şey yoxdur. Əslində, mənalı fikirləşmişdilər, sadəcə bir balaca alınmadı. Tamam, fərqli, belə deyək də, işlər görürəm orada, bu bir. Daha sonra qutab elədilər, göy qutabı. Yaxşı idi mətbəx və əlbəttə ki, digər işiniz də ki, sizin nədən ibarət idi? Digər işiniz artıq o qədər günü gündən işə qatıq. Bütün bu işlər barədə indi Elmira xanım bircə-bircə öz fikrini bildirəcək. Buyurun əzizim. Çox sağ olun Mətanət xanım. Əsas mətbəxi götürürəm hələ. Mətbəxdə qutab pişirmişdiniz. İlahə! Heç duz verməmişdilər sənə, heç qətiyyən, yəni bilmirdin duzun yerini. Şit eləmişdin, o nə idi? Heç olmasa bir balaca o göyün arasına gözəl duz səpərdin, bir balaca, yiyəndə də insan biraz tama gəlsin də, nəyinsə tamını almaq üçün nəsə eləyirlər də, o nə idi? Yəni, birində çox alındı, duz, birində az alındı. Hansında birində alındı, birində alınmadı. Mən baxdım, ümumiyyətcə duz adında orada söhbət yox idi. O nə idi? Qatığın pis deyildi. Belə, biraz turş çıxmışdı, yəqin südü biraz istəyib sən, ona görə biraz turş çıxmışdı. Düzdür, bərkimişdi, amma biraz turş olmuşdu. Səndə Zülfiyə... Çox gözəl idi qutabın. Qutab çox da. Çox xoşuma gəldi. Afərin. Çox sağ olun. Səndə də pis deyildi, amma Zülfiyyə qədər qəşəng deyildi. Çünki böyrəri biraz qalın çıxmışdı. Düzdür, mən tamına o qədər bir şey demirəm, pis deyildi. Amma Zülfiyyə afərin. Qutabı mən heç gözləməzdim, düzdür ki Zülfiyyədən. Ki Zülfiyyə qutab pişirə özdə elə. Nə bilim, valla alınmışdı də balam. İçinə yağ atmışdım qızlar. Dəxli yoxdur onun. Söhbət dadından getir. Söhbət dadından gedir, yaxşı idi dadı. Qatığını da tutmuşdu, pis deyildi. İndi əl işlərinizi gətirin görüm, əl işləriniz nə yerdədir.
Arzu, el demişken bu el çekmek istiyirdi. Alınmadı. Arzu, bu hiç ne olmuş ama kızım. Ben beğenmedim bunu. Bu senin işini beğenmedim. Bu böyle. Getir görüm kızım. Balacı uşağlar çiğneli tökereye atarlı. Arkasında işleyipsen. Bəs niye arkasını kırmızı işleyipsen kabağını gör? Siz evin arka hissesinde kırmızı çünkü eller açık. Evin kabağı hissesinde gör. Yaxşı edipsen. Da ben nesi eləmək istəyib, çiçək eləmək istəyib, karlısındı, nədir? Ventilatordu. Belə də, sən də elə bir ideal iş görmüyübsən. Bugün üçün. Yaylıq. Bugünkü işlerinize göre Zülfiye çatacağım. Buyur Zülfiye, tebrik ederim. İkinci yaylık. İkinci yaylık hiç kimi çatmayacak. Böyle. Bugünkü bu kadar. İlahi, nesel sözün var? Ne desin? Sen nesel razı kalmadın. Yok. Yok, razı kalsa ne demeliydi? Elədiyi köynek göz qabağındadır. Pişirdiyi kutap oradan göz qabağındadır. Etrafları bütün kalın olmuştu. Böyle de ortabab bir şeydi. Ona da yaylık düşmüş. Köynek de budur. Hiçbir şey değil mi? Ben mesela Arzu'dan qəti gözlemezdim öyle bir şey. Çünkü hemşe aktiv olup, hemşe bacarıqlı olup. Niye gün alınmadı? Alınmadı. Bugün Arzu'da alınmadı. Bugün Arzu'da alınmadı. Belə. Təbrik edirəm Zülfiyə səni, Lövfədə ilk yaylıq da sənin oldu. Təbrik edirəm, artıq gəlsin. Çünki cümə günü artıq məlum olacaq ki, sizdən biriniz yarışı tərk etmiş olacaqsınız. Və salam, sabah görək başımıza nə iş gəlir? Sabah artıq həftənin ikinci günüdür. Pəs səni, günü gündən vaxtımız da ötür, bitir və bir neçə saatdan sonra da iftar süfrəsinizi açacaqsınız. Həmişə süfrəniz bol olsun, ruzunuz bol olsun, Allah orucunuzu qəbul etsin. Amin. Və salam, 5 gəlinə baxdınız, 3 qızla bu həftə yarış boyu çox maraqlı macaralar yaşanacaq, mən əminəm. Çünki 3 qızımız da iddialıdır Cehizə, indi görək Cehiz kimin olacaq? Gələn həftə finalda hansı qızımızı görəcəyik, hələ ki məlum deyil. Cümə günü, əminəm ki, artıq bu 3 qızdan biri gedəcək. Çox az vaxt qalıb, Zarbax Şəliyevin verilişi başlayacaq bizimləsən. Siz də elə bu bir neçə saat ərzində bizimlə oldunuz. Ramazan ayındayıq, gözəl orucluq ayıdır. Yəni, gözəl bir gün yaşadıq bugün də. Hamınıza sağlıq arzulayıram, hamınıza can sağlığı arzulayıram. Ondan gözəl həyatda heç bir neymət yoxdur. Təşəkkür etmək istəyirəm mən Güllüyə. Bu cür güllü, çiçəkli, adı kimi gözəl libasları mənə X-Lady-dən Güllü təqdim edir. Nefçilər metro stansiyasına lap yaxınlığında yerləşir. Elə metroda çıxan kimi görəcəksiniz X-Lady. Bütün ledilərin həqiqətən də gəzməli, görməli və almalı bir məkanıdır. Həyatınız, bax, bu qızıl gül kimi gözəl, rəngarəng və ətirli olsun. Salamat qalın.